İspaniyada son 24 saatda 367 nəfər ölüb. El País-in məlumatına görə bu son bir ay üçün minimum göstəricidir. Bildirilir ki, martın 20-sindən bəri ilk dəfə olaraq COVID-19-dan sağalanların sayı ölənlərin sayından çox olub. İspaniyada maksimum ölüm halı aprelin 1-də qeydə alınmışdı. Həmin vaxt bir gündə 950 nəfər ölmüşdür. Qeyd edək ki, İspaniyada 219764 nəfər koronavirusa yolxub, onlardan 22524 nəfəri ölüb. 92355 nəfəri isə sağalıb.